maraqlı və maraqsız anları ilə həftəni geridə qoymaq üzrəyik. Həftə hər üçün bir cür yadda qaldı. Biz də ənənəmizə sadiq qalıb həftənin hadisələrini incələmək üçün bir qonaq seçdik. Onu əksəriyyəti sadəcə şoumen kimi tanıyır. Ona görə də bizim də təqdimatımız sadədir. Beləliklə qonağımız şoumen Kamran Həsənlidir. Söhbətə başlayan kimi Kamran bəyə biraz keyfsiz gördük. Bu, Cristiano Ronaldo'nun dünyanın ən yaxşı futbolçu seçilməyi ilə bağlıdır. Çünki qonağımız üçün dünyanın ən yaxşısı Lionel Messi'dir. Messi böyük futbolçudur, əslində, çox böyük futbolçudur. Amma Ronaldo, bəlkə də Ronaldo'nun baxdı gətirmiyib ki, o Messi'nə bir zamanda doğulub. Yoxsa Ronaldo həmişə dünyanın birinci sadını qazanardı. Bu illərim Ronaldo'nu təbrik edirik, xanımları təbrik edirik Ronaldo'nun dünyanın ən yaxşı futbolçu seçilməsi münasibəti. İran İslam Respublikasının 4-cü prezidenti Rəfsən Caninin ölümü də Həsənli üçün həftənin yadda qalan hadisələrindən olub. Rəfsən Canin də sadə insanlardan biridir, mənə elə gəlir ki, siyasətdə də çox böyük uğurları yoxdur. Onu da mən belə güman edirəm, səhvləyə bilərəm fikrimdə. Allah rəhmətləsin, yeri də Allah bilər, cənnətli olar, cəhənnəmli olar, o bizi yidir, biz ancaq arzu eləyə bilərik. Barak Obamanın sonuncu mətbuat konferansı da həftəyə damğa vuran hadisələrdəndir. Qonağımız Barakın 8 illik fəaliyyətini belə dəyərləndirir. Az iş görməyib Obama. Obama bilirsiniz ki, Nobel mükafatı laureatıdır və Nobel mükafatını alandan sonra da çox sülhpərvər bir prezident oldu. Dünyada bir çox müharibələrdən Amerikanın çəkilməsi oldu geri. Amma indi bilirsiniz ki, yeni prezident gəlib, Trump gəlib. Çox adamlar düşünürlər ki, Trump tamamilə Amerikanın indiyə kimi yerildiyi siyasətin tam tərsini nümayiş etdirəcək, amma bu belə deyil, mənim fikrimcə. Obamadan sonra Amerika Birləşmiş Ştatlarının prezidenti seçilən Donald Trump da bu həftə gündəmdən düşmədi. Mətbuat konferansında CNN-in jurnalisti ilə mübahisə edən Trumpın olayına Kamran bəy belə şərh verir. Bilirsiniz ki, biraz aqressiya var onda, biraz belə özündən müştəbəh bir insandır. Yəni, çıxışlarından hiss olunur. Ona görə də mətbuatla onun arasında belə mübahisələr çox olacaq bundan sonra da, güman edirəm ki. Bu da Amerika cəmiyyətinin əslində avantajıdır. Amerika cəmiyyətinin irəli aparan lokomotivdir. Bu həftə maraq doğuran hadisələrdən biri də Azərbaycanda taksi xidmətləri üçün vahid qiymətlərin müəyyənləşdiriləcəyi ilə bağlı xəbər oldu. Qonağımız hesab edir ki, bu, taksi sürücüləri üçün sərfəli olmayacaq. Ola bilsin ki, insan sürücü 15 kilometri 2 saatə qət eləsin. Ola da bilər ki, onu 10 dəqiqə qət eləsin. 2 saatə onu yandırdığı yanacaq nə olacaq? Tıxaclar var, cürbəcür. O alternativ yollarla getmək var, bilirsiniz də. Bir də var ki, yol açıqdır, sən gecə saat 2-dəsən taksiyə minmirsən, o yolu gedir bu 10 dəqiqə. Onun yandırdığı yanacaqla da, istifadə elədiyi yanacaqla da, fərqindən də o, təbii ki, qiymətini deyəcək. Kamran Həsəninin münasibət bildirdiyi sonuncu məsələ isə AI-95 premium benzinin qiymətinin qalxması hadisəsi oldu. Biz neft ölkəsiyik, biz əli neft satırıqsa, neftin barili 120 dollar idi, biz daha çox pul qazanırdıq. İndi neftin barilinin qiyməti 55 dollardır. Deməli, biz 2 dəfədən də çox az pul gəlir büdcəyə. Demək ki, burada digər məhsulların qiyməti, həmçinin də benzinin qiyməti, təəssüf ki, artacaq. Həftənin hadisələrini şoumen Kamran Həsənli ilə müzakirə etdik. İnanırıq ki, onun hadisələrə verdiyi şərhlər kifayət qədər maraqlı oldu. Növbəti həftənin daha uğurlu olması diləyi ilə.